волею случая оказался на этой прекрасной Донской земле, для которого она стала родиной. Здесь родился я и мои два брата. Дорогие друзья, крепкого вам здоровья, счастья вам и большого спасибо за то, что вы здесь трудитесь на этой прекрасной Оксанской земле. Hey!
yalnız kalama. Alkışlar. Senin kokunu özledim, hep yolları bekledim. Götür beni gittiğin yere. Beyimiz beraber tutun. 1-2-3 diyenler arkaman nofiyatı bulundur kesin doldurur. İki, üç, alkışlar gelsin korkunuza göre. Sensiz derler kazanamam, buralarda hiç duramam. Tek başına yalnız kalamam. Alkışlar gelsin de evine gelin bize. Sevda desen, sevda sizden. Biz öyle için sayılamaz, siz için sayılırım. Berabersiz son nefeste. Hava soyuqdu, artıq acımışıq. Gezə-gezə gəldik, çatdıq bunların restoran olan məkanına. Burada bir restoran var, İbo restoranı. Yəqin Türk restorandır ya da bizimkilərindir. Keçək baxaq görək burada nə bişirirlər. Salam əleyküm. Bura pekarnidir deyəsən. Sizindir? Yox, yox. Mən burdan çörək alıram. Çox gözəl bizim millətimizin belə bir yerimiz var. Şəhərdən gəlirik özümüzə çörək almağa. Vallahi. Rusiyada başqa necəsən? Mən sizi yatılı qoydum, qalxdım ki bir İboya baş çəkim. Əlizadır mənim ortağım. Hoş gəlmisiniz. Bir şey yaratmışıq ki, Rusiyada bizim kəndirimiz, çörəyimiz, ənənələrimizə uyğundur, onun üçün də yaratmışıq. Azərbaycanın gözəl çörəkləri. Bəli. Bizim bişirənlərimiz də Azərbaycanlılardır, yəqin ha. Salam əleyküm. Əlinizə sağlıq. Nə bişirirsiniz buralarda? Alanlar Azərbaycanlılardır, yoxsa ancaq Türk, nədir, Ruslar da gəlib alır? Ən çox Ruslar alır, yoxsa bizimki? Ən çox Ruslar alır. Çörəyi ancaq onlar yiyir. Bunun da adı başqa cürədir. Adınız nədir mənim? Elsevər. Necəsiniz? Yaxşı, sağ olun. Nə gözəlsiniz. Adınız nədir? Gül Ruxar. Gül Ruxar? Gül Ruxar. Gül Ruxar. Nə pişirirsin? Haçapuri sosu pişirir. Haçapuri. Özbəkçə nə pişirirsiniz burada? Özbəklərin hansı yeməyi pişirirsiniz? Özbəkçə? Özbək çörəyi pişirmirsiniz? Yox, yox, özbək çörəyi pişirmirsiniz. Fəqat haçapuri sosu, acariski, körnük pişirir. Gürcü mətbəxini pişirirsiniz. Gərək özbək mətbəxi də pişirəsiniz. İndi gəyə baxacam, görür nə tər pişirirsiniz, nə tərdir dadı, yaxşı? Bunun içində nədir belə bəs? Yox, əşi. Ləvəngi var içində. Yaxınlarda biz lahmacun da hazırlayalım. Sən nə pişirsən burada? Heç problem sən deyil. Hamısını mən öyrətmişəm burada. Valla, hamısını mən öyrətmişəm. Baş keçib təbrizliyə, oldu baş sədəkliyə. Yəni çörək bərəkətdir. Biz çörək yeri açdıq ki, yəni gedib elə bizim gənclərimiz elə belə işlərlə məşğul olsunlar. Pişiklərdən məşğul olmasa çörək pişirsin. Nə qədər qazanırsan ayda burada? Ayda əlizə nə qədər qazanır? Xəbərin yoxdur. Yo, var, var. Nə qədər qazanırsan, amma düzündür. Şişirtməyin, azaltmayın. Nə şişirtmək var, nə azaltmaq var. Ayda harcısa bir 500 min qazanırıq da. 500 min nə? Manat. Bəli, bəli. Nə qədər nə? 500 min rubli ayda. Azaldıysan, yox, faizlər dəyişir. Ha, ha, ha. Burdan maaşları çıxırıq, qalır tərtəmiz 10 min. Bəli, bəli. Onu da bölürsün aranızda 5 min. Yox, 5 olur, 4 də olur da, indi baxır. Çörək burdan alır. Gələ işləyətləmiz də burada. Sizi bura götürə bilərəm. Allah qoysa, administrasiya. Allah qoysa, ikinci mərtəbə olanda bir də böyrədə fikrimiz var. Adımız getsin, amma özümüz olmasa da. İbolaxmaq. Eybi yox, orada Vedamos adınızı yazarıq. Və indi 5 oradan, 5 oradan düzələr, yola verirlər. Düzələr də buradan. Sağ olun, hoş gəlmişsiniz, Rastova.
Sağ ol. Eşk olsun Xəzər televiziyasına, eşk olsun Leyla xanıma. Siz gəlib burada Rusiyada yaşayan Azərbaycanlıların adətini, ənənəsini belə Azərbaycanın 10 milyonuna göstərirsiniz. O üçün Xəzər TV-də eşk olsun Leyla xanıma, eşk olsun. Eşk olsun Rostovda yaşayan Azərbaycanlılara. Nəinki Rostovda, bütün Rusiyada yaşayan Azərbaycanlılara. Toy bitti, artık herkes getdi dağılışdı evinə işinə. Toyun sabahısı isə adətdəndir ki, gəlin üzə çıxmasıdır.